Göreçler hakkında məlumata keçirik. Görək, ulduzlar bugünə nələri vəd edirlər. Qoç bürcü, gün ərzində ovqatınız xoş keçəcək. Günün ikinci yarısında sizin həyatınızı tam dəyişəcək bir görüş gözləyir. Bu görüşə hazır olun. Əkizlər bürcü, bugün sizin üçün çox uğurlu bir gün olacaq. Çalışın, işlərinizi düzgün burasınız. Başladı böyle. Başladı. Başladı. Başladı.